Ukrayna ordusu qəfil hücum nəticəsində Rusiyanın Kursk vilayətində ələ keçirdiyi ərazilərin 40%-dən çoxunu artıq itirib. Bu barədə Reuters agentliyi Ukrayna baş qərargahındakı yüksək rütbəli hərbi mənbəyə istinadən məlumat yayıb. Avqustun əvvəlində Ukrayna silahlı qüvvələrinin Kurska hücumundan sonra Rusiya bölgədə 59 min hərbçi yerləşdirib. Rusiya ordusunun əks hücumları nəticəsində Ukrayna ordusunun Kurskda nəzarətdə saxladığı 1376 kvadrat kilometr ərazi 800 kvadrat kilometrə qədər azalıb.